Salam, xoş gördük hər birinizi, əziz El Televiziyasının izləyiciləri. Hazırda biz Arandan Kəpəzə verilişinin efirində növbəti sayını təqdim edirik, buraxılışını təqdim edirik. Xatırladım ki, verilişimizin bugünkü buraxılışında biz günümüzdə ən əhəmiyyətli məsələlərdən biri və bütün dünyanı cənginə alan koronavirus pandemiyası ilə bağlı psixoloji durumu müzakirə edəcəyik. Təbii ki, bu insan psixologiyasında pandemiyanın yaratdığı fəsadlar eyni zamanda insanların psixoloji durumunun hansı səpkilərdə, daha doğrusu hansı istiqamətlərdə cərəyan etməsi ilə bağlı müzakirələrimiz olacaq. Bunun üçün studiyamızda qonağımız var. Qonağımız Hüseynova Şəbnəm, psixoloq, gənc psixoloqdur və bu məsələləri də son dövrlərdə daha yaxşı, daha ətraflı, geniş şəkildə izləyib. Eyni zamanda düşünürəm ki, bugünkü müzakirəmiz də daha maraqlı alınacaq. Şəbnəm xanım, öncə xoş gəlmişsiniz. Çox sağ olun, mən də hər kəsə salamlayıram. Çox sağ olun. Şəbnəm xanım, bildiyiniz kimi COVID-19 pandemiyası 2019-cu ilin dekabr ayının ortalarında Çinin Huabi əyalətinin Huan şəhərində ət və balıq məhsullarının satıldığı mağazada, eyni zamanda ticarət mərkəzində özünü göstərdi. İnsanlar arasında yeni növ pnevmoniyanın, tənəffüs yollarının kəskin sindromu xəstəliyinin müşahidəsi ilə ortaya çıxdı və təbii ki, bu Çin hökumətinin də təcili olaraq addımlar atmağa sövq etdi. Bununla bağlı mart ayında artıq Çin hökuməti Ümumdünya Səhiyyə Təşkilatına yeni növ virusun yayılması ilə bağlı öz hesabatını təqdim etdi. Bundan sonra digər ölkələrə Çindən bu virus ayaq açmağa, yayılmağa başladı. Təbii ki, və bu da dünyanı cənginə almasına, virusun daha geniş ölkələrə hat etməsinə gətirib çıxartdı. Ölkəmizdə isə ilk dəfə, səhv etmirəmsə, 2020-ci ilin fevral ayında virusa yoluxma halı aşkarlandı və bununla bağlı da dövlət tədbirləri həyata keçirildi. Ölkə səviyyəsində müəyyən qabaqlayıcı tədbirlər, izolyasiya məsələlərinə diqqət yetirildi. Amma ölkəmizdə kifayət qədər virus daşıyıcısı var, eyni zamanda yoluxanlar var və xəstəlikdən sağalıb ailələrinə qayıdanlar var. Bu həm də bir psixoloji məsələyə çevrildi. Sizcə insanlarda ümumiyyətlə pnevmoniyanın yaratdığı psixoloji gərginlik nədir? Bu necə bundan can qurtarmaq olar? Çox gözəl vurğuladınız. Əslində, bir ilə nəzarət yetirsək, bizim ölkə üçün bir müharibə dövrü adlandı. Həm 2-ci Qarabağ müharibəsində qələbə ilə nəticələndiyimiz dövr, həm də pandemiyaya qarşı bir müharibə bizə elan elədiyi o dövr. Bu, yaş qrupundan asılı olmayaraq, istər məktəblilərdə, istər də ki, böyük yaşlı insanlarda böyük psixoloji təsirlərə məruz qaldı. Məktəblərin bağlanılması uşaqlarda və yeniyetmələrdə daha çox davranış pozuntularına və özünə qapanmaya səbəb oldu. Və yaşlılarda isə bu özünü necə göstərir? Ümumiyyətlə, təşviş və həyəcan pozuntusu kimi özünü qələmə verir. Əgər bir şəxsin təşviş və pozuntusu varsa, sırf pandemiya dövründə yaranıb deyə bir şey yoxdur. Onun keçmişdə psixoloji hər hansısa bir travmalar yaşayıb ki, gəlib təşviş və həyəcan pozuntusuna gətirib çıxarır. Bu dövrdə ən çox risk qrupuna daxil olan insanlar var ki, məsələn, obsesiya psixoloji problemli insanlar, obsesiyadan əziyyət çəkən insanlar, panik ataqdan əziyyət çəkən insanlar və bundan əlavə nevroz insanlar. Bu dövrdə risk qrupuna daxil olan insanlar kimi qeyd olunur. Ümumiyyətlə, bir haşiyə çıxmaq istəyirəm ki, obsesiyası olan, təmizlik obsesiyası olan bir insan, düşünün ki, bir tərəfdən də buradan pandemiya dövrü çıxdı və həmin insanda psixoloji gərginliyin yaranması nə qədər özünü kəskin şəkildə büruzə verə bilər və bunun nəticəsində də posttravmatik stres pozuntusu gətirib çıxarır. Ümumi həyatımızı stressiz təbii olaraq ki, düşünmək mümkün deyil. Bəzən biz psixoloqlar pasient gələndə deyirik ki, stresdən uzaq qalın, stresi məsələn öz həyatınızdan kənarlaşdırın. Amma nəqliyyat vasitələrindən istifadə etdiyimiz zaman tıxaca məruz qalırıq. Orada hər hansısa bir sürücünün stresinə məruz qalırıq. Mağazaya daxil olduğumuz zaman hər hansısa bir satıcının məruza qalırıq, stresinə məruz qalırıq. Ümumiyyətlə bu elə bir şeydir ki, bir faktordur ki, məsələn məndə də mobil telefonu var, sizdə də mobil telefonu var. Onu işlətmə tərzimiz məndən və sizdən asılıdır. Stresi də yönətmə tərzimiz hər, yəni ümumiyyətlə cəmiyyətdə olan insanlardan asılıdır. Bəzi insanlar
Elə ola bilir ki, stresə məruz qaldıqlarına görə və təşviş pozuntularda özünü büruzə verdiklərinə görə bu zaman nə gətirir çıxarır? Psixosomatik xəstəliklər gətirir çıxarır. Mən hər zaman bildirirəm ki, çıxışlarımda fiziki sağlamlığa diqqət etməklə yanaşı insanlar daha çox fiziki sağlamlıqlarına diqqət edirlər. Psixoloji sağlamlıqlarına bir o qədər diqqət edəsələr, fiziki sağlamlıqlarında kəskin dərəcədə xəstəliklərə səbəb olmayacaqlar. Məsələn, ilk öncə psixoloji sağlamlıq dedikdə, məsələn, obsessiyamız, panik atakımız varsa gətirib bu bizə nəyə çıxardır? Psixosomatik xəstəliklərə çıxardır. Psixosomatik xəstəliklər nə deyilik? Ümumiyyətlə psixosoma nədir? Yəni bəlli etmək deməkdir və burdan nəyi vurğuluyuruq? Mədə bağırsaq ağrılarına gətirir çıxarır. Uşaqlarda bu özünü necə bürüzə verir? Enurezə bürüzə verir. Ən çox yeni yetməlik yaş dövründə abituriyentlərimizə nəyə görə deyirik ki, məsələn bu dönəmi stressiz, həyəcansız keçirdin ki, gələcək həyatınızda sizə bunlar təsir eləməsin. Və ümumiyyətlə yaşlı dönəmimizdə də bu psixosomatik xəstəliklər bəzən xəstə həkimi müraciət edir. Mədə bağırsağımda hər hansısa bir problem var və yaxud da ki mədəmdə və yaxud da ki beynimdəki fikirlərdən uzaq dura bilmirəm. Həkim onu yoxlayır və onun heç bir şey olmadığını verir və bunu nəyə yönləndirir? Psixoloqa və yaxud da psixiatra yönləndirir. Və bunun nəticəsində aşkara çıxardırıq ki, həmin pasiyentdə psixosomatik xəstəliklər mövcuddur. Və obsessiyası olan xəstəliklərdən ümumiyyətlə ailə daxilində bir xəstənin ki, belə psixoloji risk qrupuna daxildirsə, bu bizə təşviş və həyəcan pozuntularının yaranmasına gətirir çıxarır. Məsələn, düşünün bir ailə həyatında təşviş həyəcan pozuntusu olan bir yoldaş var və yoldaşı həmin zaman mağazaya gedəndə həmin qadın təşviş və yaxud da telefonuna cavab verməyəndə təşviş həyəcan pozuntusunu kəskinləşdirməyə başlayır və artıq o fikirləşir, görəsən pandemiyaya mı yoluxdu, görəsən onu xəstəxanaya mı apardılar və bu nə edir? Həmin surətdə uşağa keçməyə başlayır ailə daxili münasibətlərdə və bu da pandemiya dövrünün bizə yaradan ən psixoloji təsirlərdən də biri olur ki, bu dövrdə qaydalara riayət eləmək doğrudur. Amma bunun çərçivəsindən çıxmaq doğru deyil ən əsası. Aydındır. Şəbnəm xanım, ümumiyyətlə pandemiyadan əvvəlki dövrdə və yaşadığımız pandemiya müddətində sizin qeyd etdiyiniz obsessiya, panik atak, stres, eyni zamanda hər hansı bir psixoloji pozuntular insanlarımızda daha çox müşahidə olunurdu mu? Yoxsa pandemiya müddətində bu daha kəskinləşib və bu əslində yaşanan psixoloji halətlərin əvvəlki dövrdən indiki dövründə bir inkişaf tempində fərq varmı? Ümumiyyətlə, səbəbləri aydındır, insanlar özləri yaradırlar. Amma istərdim bunların çoxluq və azlıq dərəcəsinə görə həm pandemiyadan öncəki, həm də indiki zamanı müzakirə edək. Yəqin ki, bu barədə müşahidələr, hər hansı bir araşdırmalar aparmısınız? Bəli, əslində ilk öncə ilə çıxışımda onu bir üzə verdim ki, əgər bir insanda pandemiya dövründə təşviş və həyəcan pozuntusu yaranıbsa, bu o demək deyil ki, pandemiya ilə asılı olaraq yaranıb. Demək olar ki, əvvəlcədən bu insanda bu həyəcan və stresslər var idi, zətn bunun ön plana çıxması, yəni 100% dərəcəyə, bu var idisə 30%, 100% dərəcəyə çıxması bəli, pandemiyadan asılı oldu. Ümumiyyətlə, psixi sağlamlığın qorunması nə deməkdir? İl ərzində əsas 6 aydan bir psixologa görsənməlisiniz. Yəni ki, hər kəs bunu psixi sağlamlığının qorunması üçün mövcuddur. Əgər təşviş həyəcan pozuntusunuz varsa və bu pandemiya dönəmində çıxıbsa, bu keçmişi təsəvvürlərlə bağlıdır. Bəli, çox razılaşıram ki, sizinlə pandemiya dönəmində psixoloji xəstəliklərin artması sürətli nəticələrə gətirib çıxarır. Həm depressiyaların artması gətirib çıxarır. Yəni ki, indi də qış mövsümünü yaşayırıq. Təbii olaraq qış və payız mövsümündə deyirik ki, mövsümi depressiya yaranır. Mövsümi depressiyanın, yəni depressiyanın növlərindən bilirik. Maniakal depressiya, mövsümi depressiya və mövsümi depressiya diaqnozunu qoyanda deyirik, ən azı 2 il müddətində bu xəstə bu kimi şeylərdən rastlaşmalıdır. Və pandemiya dönəmi artıq biz 2-ci ilə qədəm qoyuruq ki, pandemiya dönəmində savaşırıq, müharibə elan eləmişik. Və bu xəstələr depressiyası yarandığına görə depressiyanın sürətli inkişafına gətirir, çıxarır. Və gətirdiyinə çıxardan keçən ilə baxdıqda bu ildə artım çox olur psixoloji problemlə və müraciət eləyənlər də çox olur ən əsası. Öncəliklə bildirmək istəyirəm ki, biz həmişə çıxışlarımıza nəzəri olaraq bildiririk. Bugün praktik olaraq bir şey haşiyə çıxım ki, ümumiyyətlə bir metoddan istifadə eləyək təşviş və həyəcan pozuntusu olan insanlardan.
Deməli, həmin insanlar ev şəraitində bundan istifadə eləsələr çox yaxşı olar, mümkün qədər ilə. Məsələn, həmin anda təşviş və həyəcan pozuntusun gəlirsə, mən pandemiyaya yoluxdum, mənim qızdırmam var və yaxud da ki, mənim dad bilmə hissiyatım itib, amma hal-hazırda sən sağlam insansan və özünü elə təsəvvür eləyirsən. Bu zaman təşviş və həyəcandan qurtulmağın ən yaxşı yolu nədir? Həmin fikirlərdən uzaqlaşmanın. Olduğu mühitdən kənar, evdə məsələn mətbəxdənsə qonaq otağına keçin. Qonaq otağına keçdiyiniz zaman dərindən 3 dəfə nəfəs alın verin və 3 dəfə nəfəs alıb qurtardıqdan sonra qulağınıza gələn ilk səsi müşahidə eləyin və bunu özünüzdə qeyd eləyin və yaxud da ki dilinizdə onu deməyə başlayın. Və qonaq otağında yəni aslında televizorun səsi ola bilər, uşaqların səsi ola bilər. İlkin olaraq bunu qeyd eləyin. Daha sonra gözünüzü açın və ətrafdakı 5 əşyanı bildirin. Məsələn, qonaq otağında gördüyünüz stol və yaxud da ki, divan sizi narahat eləməyən əşyaların adlarını sayın. Əmin olun ki, həmin 15 saniyə müddətində sizi necə təşviş və həyəcan pozuntusundan uzaqlaşdıracaq. Hansı ki, hallarda biz deyirik ki, əsəbi və yaxud da stres olduğunuz zaman özünüzə 5 saniyə versəniz, həmin əsəbiniz soyuyacaq. Və bu da onun kimi, təşviş pozuntuları da onun kimi. Amma çox yaxşı olardı ki, təşviş və həyəcan pozuntusu olan insanlarda və yaxud da ki, obsesiya və psixoloji sağlamlıqları yerində olmayan insanlarda və çətinlik çəkən insanlarda hal-hazırdakı dövrdə onlayn terapiyalarımız var. Onlayn terapiyalarda psixoloqlara müraciət eləyə bilərlər. Bunun əgər ki yəni növü yoxdursa, yəni buna əl ata bilmirlərsə, ilkin olaraq Təhsil Nazirliyinin qaynar xətti var ki, psixoloji dəstək verir uşaqlara. Bundan əlavə daha sonra təbibin qaynar xətti var. Bir də fövqəladə halların qaynar xətti var ki, hal-hazırda orada mövcuddur ki, psixoloji dəstəklər verir. Onlara müraciət eləyə bilərlər. Aydındır. Şəbnəm xanım, ümumiyyətlə ailələrimizdə, ailələrimizin tərkib hissəsində olan insanların həm bilgiləri, informasiyası, onların yaşam və həyat durumu o qədər fərqlidir ki, bəziləri ümumiyyətlə dönəmimizdə xəstəlikləri, onun gedişatını, ümumiyyətlə inkişaf tempini analiz eləyə bilirlər. Amma bəzi insanlar isə o qədər informasiyalı deyillər. Sadəcə gündəlik həyat tərzinə, xəstəliklərini gündəlik həyat tərzinə bəzən uyğunlaşdırırlar. İnsanlar necə bilməlidir ki, onlar obsesiya yaşayır və yaxud da ki, bu anda panik atak keçirdilər. Ümumiyyətlə, indiki formada onların daha çox izolyasiya tədbirlərinə fikir verməsi hər hansı bir psixoloji pozuntuya ocaqdır, səbəb olacaq. Bunu, bax, bu xəstəliklərin ilkin yaranma ocaqlarını, ilkin inkişaf temini, başlanıcılarını insanlar evlərində necə müəyyənləşdirməlidirlər? Özlərində o psixoloji pozuntuları, sadalaqlarımızı necə müəyyənləşdirməlidir ki, artıq bu istiqamətdə insanın psixologiyasında bir dəyişiklik baş verir. Obsesiyası olan insanlarda artıq hafizədə ləngimə baş verir ilkin olaraq. Məsələn, obsesiv kompulsiv pozuntular deyəndə ilkin olaraq nə deyirlər? Qapını bağladım və yaxud da bağlamadım. Dəfələrlə baxma yaranır. Və yaxud da ki, ütünün fişini çəkdim və yaxud da çəkmədim. Ona baxırlar. Və ilkin olaraq etap-etap buna baxdıqda başlayır obsesiyanın ilkin tədbiqləri özünü büruzə verməyə. Daha sonra kəskinləşir. Məsələn, təmizlik bir obsesiyası varsa bir insanın bütün günü təmizliklə məşğul olur. Həddindən artıq təmizliklə məşğul olur və mən onu qeyd edeyim ki, əgər təmizlikdən əziyyət çəkən pasiyentlərimiz varsa, onların özlərində əslində bir şey olur ki, həmin pasiyentlərin özləri çirkli olurlar nəyə görə? Çünki hamamı təmizləyirlər və duş qəbul eləməyə hətta öz ailə üzvlərini belə qoymurlar ki, mən oranı təmizləmişəm, artıq sən ora girmə. Özləri belə onlardan istifadə eləmirlər. Bax bunun kimi. İlkin olaraq psixoloji əslində bizə müraciət edənlərin ətrafındakı insanlar özlərini bizə müraciət eləyirlər ki, məsələn, mənim yoldaşımda və yaxud da mənim uşağımda hər hansısa bir obsesiv kompulsiv pozuntular görürəm və yaxud da belə bir dəyişikliklər görürəm, diaqnoz qoyuruq, onun səbəbini araşdırırıq, hardan qaynaqlanır, sırf pandemiya dövründən qaynaqlanan bir şey deyil, vurğuladığım kimi, keçmişi təsəvvürlərlə qaynaqlanan bir şeydir, hər hansısa psixoloji travmalardan sonra yaranan bir şeydir, mənim bir pasientim var idi, müharibə dövründə deyildik, onda onun qardaşı əskərlikdə idi. Necə idi? O artıq yatağını yığırdı və yatağını hər dəfə qatdalayırdı kənarını. Deyirdi ki, mən qatdalamasam onu, qardaşım sağ-salamat qayıtmayacaq. Bu da obsesiv kompulsiv pozuntulardı. Yəni, bu ilkin tədbirlər özünü büruzə verdikdə öncə bunu görürük ki, obsesiv kompulsiv pozuntu. Panik atak isə necə formalaşır? Panik atakın formalaşması etap-etap gəlir. İlkin öncə atak sizə müraciət edilir, sonra panik ataka keçirsiniz. Və az öncə vurğuladığım kimi, qızdırmamın
yüksek olur və yaxud da ki görürsünüz ki qızdırman yoxdur, ölçülər qızdırma yoxdur. Boğulma hissi gəlir. Mən öləcəm. O kimi fikirlər irəli sürürlər. Artıq öləcəm, havam çatmır, havasızlıqdan öləcəm və bunun kimi ilk öncə pəncərənin önünə çıxardırıq, sonra eyvanın önünə çıxardırıq. Yəni bu terapiya uzun müddətli terapiya olduğu görə tək bizim işimiz deyil, nevropatoloq, psixiatr və psixoloqu üçlü səyi nəticəsində asılıdır. Ümumiyyətlə, pasiyentlər bizə müraciət eləyəndə ilkin öncə problemin məğzini araşdırırıq və sonra və bizə hər şeyi bizdən gözləyirlər. Əslində, psixoloqa müraciət elədikləri zaman 30% psixoloqdan 70% pasiyentin özündən asılıdır. Yəni, əgər o pasiyent sizə müraciət eləyibsə, sağalma ehtimalını sizə ümidlə müraciət eləyib və bu 70% özündən asılı olduğuna görə onun sağalma ehtimalı da özündən asılıdır. Ümumiyyətlə, bu cür pasiyentlərdə sağalma sayı 100%-lı belə deyək də standart çərçivəsində götürsək nə qədər edir? Məsələn, sizə müraciət edən 10 nəfərdən maksimum neçəsi sağalması mümkündür? O yoxsa xəstəliyin inkişaf tempinin inkişaf dərəcəsinə baxır. Ümumiyyətlə, hansı ki biz danışırıq ki, əgər obsesiyadan və paniyataqdan danışırıq, bunun sağalma müddəti digər psixoloji xəstəliklərə baxmış daha tez, yaxşıdır. Yəni göstərici sayı, məsələn, şizofreniyadan və yaxud da halüsinasiyadan qaynaqlanan bir xəstəliklərlə bağlı daha çoxdur. Məsələn, 100% ortalamadan desə, 70%-ə qədər bu xəstəliklər yarana bilir. Bəli, sizin qeyd elədiyiniz kimi, obsesiyanın növündən asılıdır. Az öncə qeyd elədim, təmizlik obsesiyası olan bir xəstə varsa, pandemiyada buradan çıxırsa və obsesiya nə edir? Kəskinləşir. Bu xəstədə nə yəni? İkili obsesiya prosesi baş verir. Yəni, birini daha sağaltmaq asan olduğu halda ikisi baş verdikdə artıq kəskinləşmə prosesi baş verir. Ümumiyyətlə, Şəbnəm xanım, həyatımızda gündəlik qarşılaşdığımız insanlarla, ümumiyyətlə, günümüzü planlaşdırıb onu icra edərkən, o planlar çərçivəsində işlərimizin icrası zamanı bizim ətrafımızda olan insanlarla bəzən müşahidə edirik ki, əvvəlki illərdə bu cür halları müşahidə etməmişdik, amma indi daha çox rastlaşırıq. Ya həmkarlarımız, ya dostlarımız, ya yaxınlarımız qışqıraraq danışır, əsəbi şəkildə davranır, verilmiş tapşırığı sənə icrasını təqdim edərkən bir küskünlüklə onu təqdim edir. Bu da ümumiyyətlə psixoloji durumla bağlıdırmı? Yəni pandemiyanın bu məsələlərdə rolu varmı? Bəli, əlbəttə ki, var. İstər pandemiyanın olsun, istər müharibə şəraitində yaşadığımız dövrün təsirləri olsun, artıq insanların nədir? Sinir sisteminin fəaliyyətini gücləndirməyə başlayır və bu zaman sinir sisteminin fəaliyyəti vegetativ sinir sistemi ön plana çıxmağa başlayır ki, o zaman məsələn əsəbli yön plana başlayır. Amma temperament tipinə nəzər salsaq, əgər ki bir insan xolerik temperament tipinə malikdirsə, deməli o insanda sinir sistemi zaten yüksəkdir və pandemiya dövründə bu özünü yüksək dərəcədə büruzə verir. Yəni bu insanın növündən və temperament növündən və şəxsi xarakteristikasından çox asılıdır. Onu qeyd eləmək lazımdır. Bir də üzr istəyirəm, pandemiya dövründə vaxtın səmərəli keçməsi üçün həm uşaqlara, həm yaşlılar üçün bir sıra qeydləri eləmək lazımdır ki, məsələn, uşaqlarda valideynlər məktəb zamanı bizə biruzə verir ki, kiçik yaşlı uşaqlarda davranış pozuntusu yarandır. Nəyə görə? Məktəbdə çox vaxt keçirdikləri halda evə gəlirlər, artıq hiperaktivlik varsa, o uşaqda davranış pozuntusu varsa, o daxilindəki ona olan enerjini evdə bürüzə verir və bürüzə verdiyi zamanda evdəki, məsələn, hər hansısa bir əşyanı dağıtmaqla, evdə və yaxud da ki, bacı və ya qardaşlarında münaqişə yaratmaqla baş verir. Amma məktəbdə artıq o neynir? Təlimə adaptasiya olunur, təhsilə adaptasiya olunduğuna görə bu sərhədlər artıq, yəni bu sərhədlər artıq dayanır. Uşaq orada aqressiyasını görsədə bilmir. Evdə artığı zaman ən yaxşı oyun uşaqlara sövq eləmək lazımdır və təlimin ən gözəl səmərəli yollarını sövq eləmək lazımdır. Əslində, hal-hazırda karantin müddətindəyik, 18 yanvara qədər bu müddətdəyik. Mən onu bildirə bilərəm ki, bu vaxtın gözəl səmərəli təşkil eləmək üçün ən yaxşı yol uşaqlarımıza kitabları və məruzə vaxtını gözəl demək lazımdır ki, yəni kitab oxuduğumuz zaman mütaliyə vaxtımız nəyindir? Artır və mütaliyəmiz artdığı zaman söz bazamız artmağa çalışır. Bəzən valideynlər bizə müraciətində deyirlər ki, telefon və yaxud da kompüterdən ayıra bilmirik, televizorlara çox baxırlar, bu kimi yəni bizə müraciət edirlər. Bəli, vaxtın səmərəli keçməsi üçün uşağı, məsələn, bir uşağın internet asılılığı varsa, onu dərhal əlindən almaq qeyri-mümkündür. Bu zaman uşaqda nə yaranacaq? Sizə qarşı aqressiya yaranacaq, sizi vuracaq və yaxud da ki, ətrafdakı əşyaları qırmağa, dağıtmağa başlayacaq. Məncə, məhdudiyyət qoysaq daha yaxşı olar. Məsələn, bugün bir saat dərs oxuyacaqsan və bir saat ərzində də sənə telefon verəcəm, bax bunun kimi. Elə-elə-elə vaxtı azaldıb internet asılılığından uşağı qurtulmaq lazımdır. Yəni, yetməlik yaş dövründə məktəb psixoloqları bunu çox bilirlər ki, uşaqlarla
olan söhbətlər tədbiq edilir. İstər pandemiya dönemi olsun, istər müharibə dönemi olsun. Onların iş grafikləri var, həftəlik, günlük, aylıq. Bu da onların vaxtlarının səmərəli keçməsi və təyin olunması üçün çox yaxşıdır. Ümumiyyətlə, yaşlılar üçün onlayn söhbət yaxşıdır. Mən onu bildirim ki, məsələn, əgər görüşə bilmirsinizsə, bu dönemdə onlayn təşkil edib dostluqla görüşə bilərsiniz. Və ümumiyyətlə, evdə də insanın özünü formalaşdırma sahələri var. İstər internet baxımından, istərsə də kifayət qədər. İnsan öz-özünlə yalnız qalanda ilk öncə öz vicdanının səsinlə qulaq asır və xarakterindəki mənfi və ya müsbət nüansları bəli, ön plana çıxardır. Və mənfilərin varsa onu dəyişməyə çalışır. Və bu karantin dönəmində ən əsas da insanlar bunun üzərində işləsələr, özünə inamı, özünü güvəni daha çox formalaşdırsalar çox yaxşı olar. Təbii ki, bu məsələləri həm də özündə analiz etməlidir. İnsanlarımız bəzən öz həyatlarında və yaxud atdıqları addımların içərisində doğru və yanlış olduqlarını bilirlər. Məncə, söhbət bunu bilməkdən getmir. Söhbət bilərəkdən sonra həminki məsələləri dəyişdirmə bacarığına sahib olmaqdan gedir. Ən önəmli məsələlərdən biri budur. Mən sizin çıxışınızda ümumiyyətlə analiz edərkən düşündüm ki, əslində müəyyən psixoloji məsələlərin insanda biruzə verməsi beynin faydalı şeylərlə məşğul olmaması zamanı ortaya çıxır. Mən doğru fikirləşirəmmi? Ümumiyyətlə, insan beyni müəyyən məqamda faydalı işlərə sərf olunmalı, yaxşı, mənfəətli məsələlərlə belə deyək, onu məşğul etməliyikmi? Hansı ki, dediyimiz digər boş, bizə təsir edən nüanslara yer qalmasın. Məsələn, qorxular bizim beynimizdə yer tutmaması üçün biz onların yerinə faydalı şeyləri qoymalıyıqmı? Ümumiyyətlə, fobiya elə bir şeydir ki, heç nədən qorxmamağın özü belə psixoloji problemdir. İnsan nədənsə qorxmalıdır və yaxud da ki, bunu kəskin şəkildə təbi olaraq xroniki vəziyyətə gətirib çıxartmaq lazım deyil. Heyvanlardan qorxmaq fobiyanın növündən asılı olaraq və yaxud da ki, liftə minməmək falan. Liftə minməyi artıq gətirib panikata gətirib çıxarır. Amma heyvanlardan qorxmaq hər hansısa bir insanın itə qarşı fobiyası varsa, hə, bu qorxuludur və yaxud da ki, bunda psixoloji problem var demək lazım deyil. Bəli, vaxtı səmərəli şeylərə sövq eləməliyik. Amma bəzən gündəlik həyatımızda elə psixoloji travmalarla və yaxud da hadisələrlə rastlaşırıq ki, bu insanlarda psixoloji problemin yaranmamasına mane olmur. Çünki ailə daxili münaqişələr olsun və yaxud da ki, özümüzün şəxsi problemlərimiz olsun. Bu bizi təbii olaraq psixoloji problemlərə gətirib çıxarır. Yəni, özümüzdən asılı olmayaraq yaranır. Amma çox yaxşı olardı ki, mən az öncə də bunu qeyd edədim. Həmən münaqişələrim öz beynimizdə analiz etdikdən sonra onları kəskin bir şəkildə gətirməmək və onlardan qurtulmağın yolunu əgər tapa bilirsənsə, bu çox yaxşı bir şeydir. Tapa bilmirsənsə, yenidən psixoloqa müraciət. Bizim ölkədə elə bir şeydir ki, psixoloqa artıq müraciət eləmək adiləşib hər kəs üçün. Yəni, əvvəlki keçən əsrə nəzərən baxdıqda psixoloqa müraciət eləyənin sayı azaldığı halda, yəni demək olar ki, 30% olduğu halda, indi hal-hazırda 90% olaraq artmağa başlayır. Yəni, bu da psixologiyanın ümumiyyətlə inkişafına gətirib çıxarır. Çox yaxşı olardı ki, həmən insanlar özlərində hər hansısa bir şəxsiyyət pozuntusu olsun, hər hansısa bir psixoloji problemləri olsun və yaxud da psixologla söhbət edib bunları ön plana çıxartmaq olsun, bunları bizlə bölüşə bilsələr, bizə müraciət eləsələr yaxşı olar. Təbii ki, mən düşünürəm ki, əslində insanlarımız özlərinin fizioloji, yəni bədənlərinin, hər hansı bir orqanlarının ağrısını hiss edərkən həkimə müraciət etdikləri kimi, ruhlarının da dincəlməsi, sağalması, bərpa olunması üçün psixoloqlara müraciət etməlidirlər. Çünki bu halət, ruhi məsələ bununla bağlıdır. Yəni, əslində hər bir mövcud günümüzdə daha geniş yayılmış və bəzən də müalicəsi, onların terapevtik müalicəsi mümkün olmayan xəstəliklərin elə ilk başlanğıcı məhz psixologiya və beyindən formalaşan o dediyimiz müəyyən ocaqlardan qaynaqlanır. Ümumiyyətlə, insanlar müasir dönəmimizdə rastlaşmışıq ki, bir çox həm pandemiya, həm də müəyyən məsələlərin icrası zamanı ölüm hallarının müəyyən miqdarda artdığı var, müəyyən xəstəliklər nəticəsində. Bu da insanlarda müəyyən bir qorxu yaradır. Ümumiyyətlə, bax bu ölüm qorxusu psixoloji problemlərlə bağlı nə dərəcədə əlaqəlidir? Artıq elə bir dönəmə gəlmişik ki, ölümü əvvəllər bir faciə kimi qarşıladığımız halda artıq ölümün bizim üçün adiləşməsinə gətirib çıxarmış olsun. Çünki gündəlik xəbərləri bildim, oxuyur. Şəbnəm xanım, əslində mən demək istəyirdim. Yaşadığımız dövrdə pandemiya ilə əlaqəli şəkildə dünyasını dəyişən insanların xəbərini aldıqda
onların yerində olmamaq üçün insanlarda bir qorxu yaranır. Bax bu məsələnin əlaqəsi çoxdur mu ümumiyyətlə? Bununla bağlı sizə müraciət edənlər olur mu? Hansı məsləhətləri verirsiniz? Biz onu qeyd edeyim ki, əslində düz vurğuladınız onu ki, təşvişləri yarandığı zaman o zaman nə edir? İnformasiyalarda internetdə dezinformasiyalarla rahatlaşa bilirlər. Məsələn, tutalım ki, orada yazılıb qeyd olunub ki, bu dərmandan istifadə eləsən pandemiyanı tutulmayacaqsan. Və həmin insan nə edir? Gedir aptekdən o dərmanı alır, istifadə edir və hətta küllü miqdarda alır. Və o zaman qeyd edir ki, həmin bu dərmana bu dərmandan istifadə elədimsə xəstəliyə tutulmayacam və məndə ölüm halı baş verir. Bu elə bir fəaliyyətə gətirib çıxarır ki insanı. Artıq olaraq bundan qurtardıqdan sonra digər bir dərmana keçir. Bundan qurtardıqdan sonra məsələn tutalım ki, hər hansısa bitki yazılıb ki, orada qeyd olunub ki, hər hansısa bitki pandemiyanı məhv edir. Bax, nə edir? İnsan başlayır o həmin bitkidən çoxlu da istifadə eləməyə. Ümumiyyətlə, dezinformasiyalara inanmamaq, informasiyanı rəsmi olaraq qəbul eləmək lazımdır. Ölkələrə nəzər saldıqda bütün ölkələr hal-hazırda pandemiya ilə deməli, mübarizə aparır. Və mübarizə apardığına görə də bizim ölkədə bu karantin rejimi nə üçün qoyulub? Ölüm sayısının aşağı düşməsi üçün. İlkin olaraq bunlara, bu qaydalara riayət etmək lazımdır. Və inanıram ki, biz bunun üzərində yüksək nəticələrlə pozitiv yanaşsaq, yəni yaxşı bir nəticələr əldə eləyəcəyik. Təbii ki, Hanım, günümüzdə bəzi izolyasiya tədbirləri, qabaqlayıcı tədbirlər tətbiq olunur. Bu, həm dövlət səviyyəsində tətbiq olunur, həm də məsləhət xarakterlidir ki, insanlar, məsəl üçün, sosial məsafəni qorumalıdırlar, qoruyucu vasitələrdən istifadə etməlidirlər, antiseptik vasitələrlə əllərini və yaxud da ki, üzlərini yumalıdırlar, eyni zamanda gigiyenik qaydalara əməl etməlidirlər. Tək COVID-19 virusuna qarşı deyil, ümumiyyətlə sanitar-gigiyenik qaydalara həyatları ərzində əməl etməlidirlər. Amma bəzi insanlarımız ümumiyyətlə hər hansı bir qadağa qoyulursa, onu insanlar bəzən təhdid və onu aqressiya ilə qarşılayırlar. Bu, bir çox hallarda müəyyən insanlarda baş verir. Ümumiyyətlə, insanların sağlamlığı ilə, onların təhlükəsizliyi ilə bağlı, onlara önərilən, onlara təqdim olunan bu cür qabaqlayıcı tədbirləri siz bəzi insanların aqressiya ilə qarşılamasını, onların psixoloji durumu ilə əlaqələndirirsinizmi? Yoxsa ümumiyyətlə, normaldır bu cür hal? Əgər bir insanın daxilində aqressiya varsa, ona verilən və bu aqressiyanı daxilində saxlayırsa, kənara bildirmirsə, ona verilən hər hansısa təzyiq bu aqressiyanı bizi oyandırmağa səbəb olur. Yəni ki, bu aqressiya onda yatmışdı və biz bunu təzyiq nəticəsində onu oyandırmış oluruq. Əslində, bu tədbirlərdən istifadə etdikdə özünü qarantiləşmiş, özünü sığortalaşmış olur. Və bəzən niyə deyirik? Bu tədbirlərdən istifadə etmədiyi halda koronavirusa inanmır da bu kimi insanlara da yəni, rastlaşmışıq. İlkin olaraq bu aqressiyanı məhv eləmək lazımdır insanın üzərində. Daha sonra həmən qaydalara riayət eləməsini bildirmək lazımdır. Bəs günümüzdə inanmayan insanlar var. Hələ də pandemiyanın mövcudluğuna, virusun həyatımızda mövcud olduğuna və bizi anbani izlədiyinə inanmayan insanlar var. Bu insanların ümumiyyətlə bir psixoloji hal kimi və yaxud da ki, xarakterində ümumiyyətlə hər bir məsələyə inanmayan insanlardır mı? Yoxsa əslində onlar həyatları üçün təhlükəni, belə deyək də, hər hansı bir ciddi hala salmırlar. Siz bunu necə qiymətləndirirsiniz? Bu məsələlərə inanmayan insanları necə qiymətləndirirsiniz? Onlar ümumiyyətlə mövcud normal davranışda olan insanlardır mı? Əslində, artıq kifayət qədər xəbərlər və informasiyalar bunu bizə bildirir. Və biz bildirdiyimiz halda buna inanmırıqsa, deməli, biz məsələyə laqeyd yanaşırıq. Və bu insanın içərisində nə var? Məsuliyyətsizlik hissi var və laqeydlik hissi var. Təbii olaraq ki, bunda bir psixoloji problem var ki, buna inanmır. İnsan o, elə bir varlıqdır ki, nəyə inanmaq istəyirsə, onu seçir. Tutalım, həmin insana bir batil inanç desən, dərhal inanar. Çünki beynindən qaynaqlanan bir şeydir. Amma koronavirusdan rəsmi xəbərlərə inanmır. İlkin öncə təbii olaraq bunu da terapiya eləmək lazımdır və terapiya yolu ilə bunu həll eləmək lazımdır ki, həmin insan koronavirusa inansın və öz sağlamlığını qorusun. Çox sağ olun. Çox dəyərli məlumatlar təqdim edirsiniz. Düşünürəm ki, insanlar bunu, belə deyək də, bu məlumatları öz həyatlarında tətbiq etsələr, həm psixolojiyə, həm də yaşam müddətində özləri üçün faydalı məsləhət kimi qəbul etsələr, yəni, çox yaxşı nəticələr əldə edəcəklər. Şəbnəm xanım, ümumiyyətlə, psixoloji xəstəliklərin kökündə genetika dayanır mı?
Bəzi psixoloji xəstəliklərin kökündə genetika dayanır. Amma demək olmaz ki, hamısında dayanır. Xeyr, bunu bildirmək olmaz. Bəli, bir neçə psixoloji xəstəliklər var ki, onun genetikasında genetika sövqü olur. Yəni, bu danılmaz bir faktordur. Amma ki, demək olar, sonradan yaranılma xəstəliklər var ki, hə, bunun nəticəsində demək olar ki, bunlar sonradan baş verən hadisələr və yaxud da hər hansısa bir psixoloji travmalar nəticəsində yaranıb, bu psixoloji sağlamlığına təsir edib. Məsəl üçün, bir insanın belə deyək də, hər səhər durarkən, məsələn, idman etməmək vərdişi var, amma bilir ki, sağlamlıqdır. Eyni zamanda müəyyən qorxu var içərisində. Avtomobil sürərkən insanın bir vərdişi var ki, avtomobilin şinlərini yolda 3 dəfə düşüb, belə deyək, yoxlamaq məcburiyyətindədir. Və yaxud da ki, yoxlamağı özünə bir borc bilir. Bax, bu cür bir vərdişdir. Bu, bəlkə də bir qorxudur, qorxu adlandıra bilərik. Ümumiyyətlə, psixologiyada bunu necə qiymətləndirirsiniz? Vərdiş etməmək deyə bir anlayış yoxdur. Vərdiş etməmək. Vərdiş var, amma vərdiş etməmək deyə bir anlayış yoxdur. Vərdişlərimiz var ki, bunlardan xilas olmaq, yəni ən kiçik onu deyə bilərəm ki, bir vərdişdən xilas olmaq üçün bir insana ən azı 40 gün lazımdır. Amma vərdiş etməmək yoxdur. Bir insan əgər avtomobili dəfələrlə yoxluyursa və bunu eləyirsə, bu artıq vərdiş halına gətirir və bu artıq vərdiş halına gətirdikdən sonra obsessiyaya səbəb olur. Bu əgər avtomobilin şüşələrini yoxladıqdan sonra daha sonra qapıları yoxlamağa keçəcək və yaxud da iş rejimində qapını açıq qoydum və yaxud da qoymadım bir sözü insana deyirsə, gedib dərhal ikinci dəfə də deyəcək. Dediyim kimi, obsesiyanı yaradan səbəb ilkin olaraq hafizə unutqanlığından gəlir. Təbii olaraq vərdişlərimiz də bizə gətirib çıxara bilir. Bir vərdişdən ilkin olaraq ona 40 gün özümüzə zaman vermək və bundan xilas olmaq lazımdır. Bəs pandemiyadan sonrakı dövrü ümumiyyətlə ölkəmizdə insanların psixologiyasında bir açıq səma kimi görürsünüz, orada qara bulutlar təmizlənəcəkmi pandemiya başa çatsa, yoxsa hər hansı bir terapiyalar insanların psixologlara müraciət etmə halında yenə də say çoxluğu müşahidə olunacaqmı? Yəni bu qorxu, bu pandemiya müddəti, ümumiyyətlə virusun həyatımızdan çıxıb getməsini siz psixologiya sahəsində də müraciətlərin sayında azalma kimi görürsünüzmü? İnsanların psixologiyasında yenidən əvvəlki dövrlərə bir qayıtma olacaq mı? Ümumiyyətlə, düşüncələriniz nədir? Bunu planlaşdırmaq mümkün deyil. Yəni, biz ümumiyyətlə sabahçı planlarımızı qula bilərik, amma olacaqları gözləyə bilmərik. Yəni, ola bilər ki, başqa formatda da, başqa istiqamətlərdə də inkişaf etsin. Amma əslində, düşüncələriniz nədir? Əslində, pandemiya dövrünü müşahidə etsək və şuurlu şəkildə müşahidə etsək, bizə bir çox şeyləri öyrətdiyini gətirib, öyrətdiyini bildirə bilərik. Nəyə görə? Evdəki qaldığımız zamanın səmərəliyini bildirə bilərik. Cəmiyyətdə olmadığımız zaman nələri edə bilərik, onu bildirə bilərik. Və cəmiyyətdə olduğumuz zaman necədir, xoşbəxtikmi, onu görə bilərik. Və bəzən insanlar xoşbəxtliyi başqalarında axtarırlar. O zaman, məsələn, pandemiya dövründə evdə qaldıqları da, tənha qaldıqları zaman, o zaman qeyd edirlər ki, mən özümü xoşbəxt hiss etmirəm və yaxud da ki, nəsə. İlkin öncə bunu qeyd eləmək lazımdır ki, əgər tənha qalırsansa və yaxud da xoşbəxtliyi başqalarında axtarırsansa, bu doğru bir nüans deyil. Və bunu pandemiya ilə bağlamaq da doğru bir nüans deyil. Hər bir insanın xoşbəxtliyi öz daxilindədir. Və bu daxilində bunu özünə bürüzə verib, özünə çıxara bilirsənsə, deməli sən doğrudan da xoşbəxt insansan. Və pandemiya dönəmində sən bunu bacara bilirsənsə və bunun üzərindən gələ bilirsənsə, yüksək psixolojiyə iqlimə maliksən və yaxud da ailə daxili bunu bacara bilirsənsə, ailənizdəki yüksək psixoloji iqlim şəraiti mövcuddur. İlkin olaraq, bəli, bu bizə çox böyük şeylər öyrətdiyi halda bizi geri də salıb pandemiya dövrü. Nəyə görə geri salıb? Artıq ünsiyyət problemi olan bir insan var idisə, pandemiya dövründə yenidən yaranır, ünsiyyətdən kənarlaşma yaranır. Bir insanın əgər ünsiyyəti və yaxud da utancaqlıq kompleksi var idisə, yenidən demək olar ki, utancaqlıq kompleksinin artmasına gətirib çıxarır. Bunun kimi bu halları nəzərdən keçirmək lazımdır. Mən inanıram ki, bizim ölkəmiz çox güclü ölkədir və bu qələbəmiz də bizə hər şeyi bildirdi və dəmir yumruq prezidentimizin dediyi kimi də dəmir yumruq ətrafında birləşsək biz pandemiyanın üzərindən böyük ehtimal ki, yüksək nəticələr əldə edib keçə biləcəyik. Tamamilə doğru məqamı qeyd etdiniz Şəbnəm xanım. Mən düşünürəm ki, yəni Vətən müharibəsində, 2-ci Qarabağ döyüşlərində Azərbaycanın 44 günlük müharibə ərzində qazandığı uğurlar və işğal altında olan torpaqlarımızın tamamilə azad olunması bu insanlarımızda həm psixolojiyə, həm əhval-ruhiyyə, həm inan baxımından böyük bir dəyişikliklərə səbəb oldu. Bəlkə də Azərbaycan dünyanın yeganə ölkəsi idi ki, pandemiya dövründə belə bu qədər ölkə üçün əhəmiyyətli və xalqımız, millətimiz üçün dəyərli olan bir qələbənin şahidi olduq. Bu düşünürəm ki, pandemiya müddəti
cəhətində bizim azalan psixoloji halətlərimizə, durumlarımıza bir müsbət təsir elədi. Təbii ki, burada da xidməti olan hər bir kəs var. Biz onların hər birisinə, həm ölkə başçımız Cənab İlham Əliyevə, həm müharibəni aparan zabitlərimizə, əsgərlərimizə, gizlilərimizə öz təşəkkürlərimizi bildiririk. Onlar böyük bir qəhrəmanlıq və şücaət nümayiş etdirdilər. Eyni zamanda şəhid olan bizim qardaşlarımız Allahdan rəhmət diləyir. Qazilərimizə tezliklə sağalıb ayağa qalxmalarını, ailələrinin içərisində dönməyi arzuluyuruq və ümid edirik ki, müharibə iştirakçılarımızın hər biri də bundan sonra öz ailələrinin yanına qayıdacaqlar və ailələrlə birlikdə xoşbəxt həyat sürəcəklər. Bu məsələləri biz xüsusilə vurğuladıq və sonda bir sualıma da cavab istəyirəm sizdən. Pandemiya şəraiti insanlara daha çox sizin də qeyd etdiyiniz kimi evdə qalmaq üçün vaxt qazandırdı. Bu əslində həm mənfi, həm də müsbət mənada müəyyən tərəflər ortaya qoydu. Bəzən valideyninə, ailəsinə, övladlarına, yaxınlarına vaxt ayıra bilməyən insanlar artıq onlarla müəyyən məqamda daha çox vaxt keçirmə imkanı əldə etdilər və öz xoşbəxtanlarını bölüşdülər ailə üzvləri ilə, yaxınları ilə. Bəzən isə münaqişə ocaqları olan, müəyyən xırda münaqişələr baş verən ailələrdə onlar bir-birləri ilə daha çox müddətdə bir yerdə vaxt keçirməli oldular. Müəyyən məqamda onların münaqişələrində bir artım müşahidə olundu. Siz ümumiyyətlə cəmiyyətimizdə biz deyə bilmərik ki, münaqişəli ailələr yoxdur. Sağlam, xoşbəxt ailələrimiz olduğu kimi bu cür ailələr də var. Onlara da müəyyən bir kömək lazımdır. Bax, o münaqişə ocağı yaranan ailələrdə bu cür hallar baş verməsin deyə o ailə üzvlərimi tərəflər arasında olurmu, uşaq övladla valideyn arasında olurmu? Ümumiyyətlə onlar hansı formada davranmalıdırlar? Anladım. Onlara psixoloji məsləhət verə bilərsinizmi? Hansı ki, bundan sonra da bir müddət ailə üzvlərindən hələ ki, ayın 18-nə kimi bir yerdə qalacaqlar. Onlar vaxtlarını necə keçirsinlər, bax, necə davransınlar? Ümumilikdə hər tərəfli məlumat versiniz, daha yaxşı olardı. Bu çox gözəl sual idi, çox yaxşı oldu ki, bunu vurğuladınız. İlkin öncə onu deyə bilərik ki, ailənin növlərindən asılı olaraq bu kimi şeylər dəyişir. Əgər ki, mürəkkəb ailə və yaxud da ki, nükleyar ailədirsə, yəni ailə üzvlərinin sayı azdırsa və yaxud da ki, çoxdursa, nükleyar ailə dedikdə ana, ata və övladların bir yerdə qalmasıdır. Mürəkkəb ailə dedikdə çoxluq şəklində təşkil edir. Nənə, baba üzvlərinin də birlikdə qalmasıdır. Təbii olaraq ki, bir kollektivdə işlədiyimiz zaman olsun, ailə daxili münasibətlərimiz olsun, münaqişəsiz həyatımız keçmir. Və kimsə də psixoloji sağlamlığından sığortalanmayıb və yaxud da ki, mən münaqişəsiz bir həyat keçirirəm deyə bilməz. Təbii olaraq ki, bunlara rastlaşırıq. İlkin öncə ailə terapiyasında ilk bunu bildirmək lazımdır ki, bu da behavioral terapiyaya gətirib çıxarır. Əgər ki, yoldaşlar arasında münaqişə varsa, yer dəyişmə elətdiririk biz ilk öncə. İlk öncə, məsələn, rolları dəyişirik. Bu ev şəraitində də özümüzün eləyə biləcəyimiz bir şeydir və bunu münaqişəni həll etmək istəyiriksə rolları dəyişirik. Rolları dəyişdiyimiz zaman öz mənfi xüsusiyyətlərimizi görə bilirik. Məsələn, tutalım ki, yoldaş digərinə deyir ki, bugün yeməyi mənim üçün yaxşı bişirməmişsən. Digər yoldaşı isə ona bildirir ki, yox, mən yaxşı bişirmişəm. Daha sonra rolları dəyişək. O zaman mənfi xüsusiyyətlərimizi görmüş oluruq. Və bunları əgər həll eləyə bilmiriksə, rol terapiyasına uyğun davrana bilmiriksə, ilkin olaraq bir-birimizdən narazı xüsusiyyətlərimizi yazmalıyıq ailə daxilində. İstər nənə, babadan olsun, istər olsun dediyim kimi yoldaşlar arasında yaranan problemlər olsun. Bizi narahat eləyən münaqişədə nə varsa onun məğzini yaza bilərik. Bir vərəqə yazaq. Bir yoldaşında səninlə ilkin öncə pasiyentə ona sual verir. Nələr narahat eləyir ki, bu qədər konfliktlər yaşayırsınız? Vərəqə qeyd eləyir. Bu kimi hallar narahat eləyir. Digər tərəfdən digər məsələn qadına sual veririk ki, sizin nələr narahat eləyir, o da yazır. Daha sonra vərəqləri dəyişdiririk. Bir-birimizi narahat eləyən xüsusiyyətlərimizi öyrənmiş olur. Əgər münaqişənin həllinə sövq eləmişiksə və yaxud da hər hansı bir motivasiya bizi bu münaqişənin həllinə sövq eləyibsə, demək olar ki, bunu həll edə bilərik. Bu qısa yollarla həll etsək, daha yaxşı inanıram ki, nəticələr əldə edə bilər. Yox, əgər ailə daxili deməli münasibətlərdə kəskin vəziyyət varsa, şiddət varsa və yaxud da ki, konfliktlərin sayı artma halları varsa, dediyim kimi ailə terapistinə müraciət eləmələri lazımdır.
Çox sağ olun Şəbnəm xanım, dəyərli fikirlərinizə görə. Əziz tamaşaçılar, xatırladım ki, bugünkü efirimizin qonağı psixoloq Hüseynova Şəbnəm idi. Gənc psixoloqumuz idi. Çalışdıq ki, bugünkü verilişimizdə pandemiya dönəmində insanların psixoloji dəyişkənliyi ilə bağlı, ortaya çıxan çətinliklərlə bağlı müəyyən məqamlara aydınlıq gətirək, onların aradan qaldırılması yollarını müəyyən məsələləri müzakirə edək. Düşünürəm ki, Şəbnəm xanım maraqlı fikirlər, maraqlı təkliflər səsləndirdiniz. Və izləyicilərimiz də sizin fikirlərinizdən yaxşı şəkildə, sözün həqiqi mənasında yaxşı şəkildə yararlanacaqlar. Əziz tamaşaçılar, sonda bir məsələni qeyd etmək istəyirəm. Ən pis xəbər odur ki, zaman keçir. Ən yaxşı xəbər isə odur ki, həminki zamanı idarə edən təyyarənin pilotu sizsiniz. Zamanınızı dəyərləndirin, gününüzü gözəl yaşayın, planlarınızı qurun və həyatınızı gözəlləşdirib, uğura nail olub, xoşbəxt olun. Bugünkü verilişimiz bununla da burada yekunlaşır. Hər birinizlə sağollaşırıq. Çox sağ olun. Növbəti buraxılışlarda görüşənədək.